Görəsən bu şəhidlərin şəkilləri kimin gözünə girir? Bu torpaq uğrunda canlarını fəda eləyən igidlərin plakatları bu boyda rayona darlıq mı eləyir? 44 günlük vətən müharibəsində şəhid olan əskərlərin şəkilləri olan lövhə naməlum şəxslər tərəfindən sındırılaraq dərəyə atılıb. Hadisə Kəlbəcər rayon Comərt kəndində qeydə alınıb. Sosial şəbəkələrdə yayılan görüntülər vətəndaşlar tərəfindən birmənalı qarşılanmayıb. Həmin görüntüləri təqdim edirik. Biz keçən dəfə, bax burada, bu Comərt kəndinin girişində, burada şəhidlərin şəkili var idi. Ay Erşad. Bu şəkil hanı plakat? Bak buradaydı, bak burada. Baxım, dəmi görüm. Allah belanızı versin. PKK-çı ermənilər. Bunu hansı şərəfsiz, hansı şərəfsiz bunların plakatlarını qırıb, atıblar bura. Bax burada, bax burada bərkidilmiş, dibi betonlanmış şəkillərdir. Bax. Sındırıblar. Bax, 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 bax. Bax. Qoyulan o basdırılanda qoyulan. Ay, bu burdan sındırıblar. Bu biri ayağı da deyə burada. Gör neçə dəfə dala qabağa şey eliblər. Görəsən bu şəhidlərin şəkilləri kimin gözünə girir? Bu torpaq uğrunda canlarını fəda eləyən igidlərin plakatları bu boyda rayona darlıq mı eləyir? Bu boyda ölkədə bu nətər olan şeydir? Nə məqsəd? Ölüm olsun. Nə məqsəd güdürmən bilmirəm. Məqsəd nədir? Bax, bütün dinləyən, eşidən hamınız paylaşın, göstərin. Bu şəhidlər bunları bura qoyulub ki, bu fəxridir, qurur yerimizdir. Gələndə doğrudan da elə bilirdik, öncə bir videoda var. Onu da eyni bərabər də qoyacaq. Elə bilirdik, ülkət yerindədir. Nədir qəstiniz? Ay, erməni PKK itlər. Nədir məqsədiniz? Niyə bu şəhidin plakatını götürüb qırıb-qırağa turlamışsınız? Versin izahatı, Milli Təhlükəsizlik Naziri araşdırsın bunu görək. Nə məqsədlə bu şəhidlərin plakatını, bu nə ağırlıq edirik, kimi xətrinə dəyirik, kimin gözünə girir şəhidin ruhu, şəhidin haqqını tapdayıb, şəhidin plakatını qırıb dəriyə turluşsunuz.